biz indi görüşdəyik. Mən istəyirəm sizə öz partnyorlarımı təqdim edim. Başlayaq. Mənim adım Ayşəndir. 27 yaşım var. Ailəliyəm, 2 övladım var. İqtisadçı, kimya, biologiya müəlliməsiyəm və hal-hazırda öz ixtisasım üzrə çalışıram. Uzun müddətdir ki, ikinci iş axtarışında idim. Ancaq övladlarımın yanından rahatlıqla idarə edə biləcəyim bir iş istəyirdim. Və hal-hazırda şəbəkə biznesinə qoşulmuşam. İlk hədəfim direktor rütbəsini açmaqdır və hədəfimə doğru inkişafdayım. Mənim adım Sevildir, 32 yaşım var, evliyəm, bir qız övlad anasıyam, ixtisasca ingilis dili müəlliməsiyam, amma heç vaxt müəllim olaraq fəaliyyət göstərməmişəm. Hər zaman daha geniş, gözəl bir iş axtarırdım, arayış axtarışındaydım. Təsadüfən internetdə qarşıma çıxan bir elan vasitəsilə Yujik qrupa, Arflem şirkətinə daxil oldum. Və buradakı şansları, uğur planını gördükdən sonra bu şirkətə nə yaxşı ki qatılmışam deyirəm. Hədəflərim böyükdür. Övladımın təhsilini xaricdə vermək üçün bu şirkətə də qatılmışam. İnşallah ilk öncə hədəfim açıq rütbədə direktor olmaqdır. Daha sonra isə uğur nərdivanını sürətli bir şəkildə inkişaf etdirməkdir. Adım Müsalə, 25 yaşım var. Bu biznesə ikinci dəfə də qoşuluram. İlk dəfə qoşulanda məndə inamsızlıq var idi bu işə. İnanmırdım. Ətrafımda insanlar da mənim fikrimi yayındırırdı bu işə qarşı. Amma sonra mən arzularıma çatmaq üçün fikirləşdim ki, ən yaxşı iş bu olacaq mənə. Və yenidən bu biznesə qoşuldum. İnanıram ki, bu biznesdə irəli gedəcəm. Salam, mənim adım Mədinədir. Mənim 25 yaşım var. Bir qız övladım var və ixtisasca tibb bacısıyam, işləyirəm. İkinci iş olaraq Arifleyim şirkətini seçdim. Düzü, bura bir neçə ay öncə qatılmışdım. Nədənsə inamsızlıqdan irəli gələrək buranı tərk elədim. Amma böyük bir səhv olduğunu anladım və yenidən qatıldım. Və başa düşdüm ki, burada həqiqətən də uğurlara, yüksək uğurlara nail olmaq olar. Mənim burada məqsədim daha da inkişaf eləmək, artmaq və irəli getmək ailəm üçün, özüm üçün daha faydalı olacağına inanıram. Hər kəsə uğurlar.